Xanımın oğlu Kazımı dəvət etmək istəyirəm. Kazım, xoş gəldin verişimizə. Xoş gəldin. Necəsən? Sağ olun, siz necəsiniz? Yaxşı, çox sağ ol. Kazım, maşallah, böyüyüm, köy xanım. İlk dəfə də nağaranı mənim verişimdə ifa eləmişdi. Bəli. Necə gedir nağarada məsələlər? Yəni, bilirəm ki, yeni mahnılar da öyrənirsən. Yaxşıdır, çox sağ olun. Bizi izləyən tamaşaçılarımızı salamlayıram. Bayramınız mübarək olsun. Çox sağ ol, əzizim. Çox sağ ol. İfamda müşahidə eləmək istəyərdim. Kazım, sənə çox sual verməyəcəm, indi müşahidə keçəcəksən. Ananın ifasında ən sevdiyin mahnı hansıdır? Gecələr. Gecələr, ay Allah. Hansı? Bir də Araqçının. Araqçının məndədir. Nane xanım, hansı verilişə gedirəm, deyir ana, Araqçının oxu da. Deyirəm, ay balam, xalqımız elə bilər ki, mən daha Araqçından başqa heç nəyi bilmirəm də. Olmaz axı, hər verilişdə Araqçın. Araqçın mahnısı oxuyanda o çox xoşuna gəl, bir də gecələri mən bilirəm. Aha, mən sadəcə olaq maraqlıdır. Kazım özü zümzümə edirmi, oxuyurmu, arada bir olar da, ana olur. Xeyr, oxuya bilmirəm. Heç oxumursan? Xeyr. Yaxşı, onu sənin ifanı işləyəcək birazdan. Kazımın özünü ən böyük arzusunda işləyəkmi bayram günündə? Özünə nə arzulayırsan? Başda can sağlığı. Amin. İnşallah. Qalınlar da inşallah olar. Maşallah Kazım, gəlb çatma sana mənə. Bax, indi boydayıq. Allah saxlasın köy xanım, Allah qorusun. Hamımızın bir arzusu var. İnşallah Kazım Ali Məktəbə girəcək, sonra da toyuna gələcək. İnşallah. Musiqi məktəbində oxuyur, onlayn distant təhsildir də. Həm orta məktəbi, həm də musiqi təhsili, distant təhsildir. Elə... Bitirər musiqi məktəbini, nağara ilə məşğul olar, məncə bəsidir də. Bəsidir, hə. İnşallah, Allah bütün arzularınıza çatdırsın. Kazım, söz səndədir. Buyur.